ki, Habil bəyə danışdıraq. Buyurun, Habil bəy. Bir balaca məlumat alaq görək ki, bax, bu istedad mən çox-çox təsirləndim. Həddindən artıq. Həqiqətən kövrəldim bizim körpələrimizi görəndə. Çünki onların simasında bizim çox böyük sənətkarları gördüm ki, düşünün, bir 20-30 il sonra onlar əyləşib, bax, belə bir verilişlərdə. Onlar deyirlər ki, mənim uşaqlıq kadrımı verin 7 canlı verilişindən. Nə gözəl, düşünün, bax, onu xatırladım və çox uzaqlara getdim. Həqiqətən də başqa yerdə yoxdur bu. Torpağına qurban olduğum, suyuna, havasına qurban olduğum ölkəmdə var, Azərbaycanda var. Yetişir də, il bə il yetişir. Həqiqətən, istəyirəm ki, açıqlama verəsiniz, niyə bu istedadla, bu cür səbirlə, körpələrlə işləmək asan şey deyil. Özünüz çıxmadınız ki, mən tanınım, özüm məşhur olum. Bax, bu uşaqlara bu qədər həvəs göstərirsiniz, bu qədər səbr edirsiniz, dözürsünüz, öyrədirsiniz, həqiqətən can yandırır. Həyəcandan onlardan çox belə əsirdir. Ona görə biraz danışın özünüzdən, qısa bir məlumat alaq sizdən. Mənə elə gəlir ki, mənim üçün. Bizim, gəlir səsiniz, rahat danışın. Bizim gənclər, bizim körpələr, əgər ki, bugünkü gün bu cür ifa eləyirsə, elə bilin ki, mən özüm, öz qəlbimdə fikirləşəm ki, elə bilin ki, yəni mən də irəldəyəm, qabaqdayam. Çünki bizim muğam, milli musiqimiz... Halal olsun. Yəni onların ifası ilə, onların uğru ilə yaşayır. Onların ifası, onların ifasından mən xüsusən özüm zövq alıram. Siz inanın, mən, inanın Allaha ki, mən qəribə bir həyəcan var daxilimdə, amma mən bilmirəm o nədir. Bilmirəm uşaqları gördüm. Belə tamam başqa bir hala düşdüm də. İnanın, başqa bir havadayam. Elə bir ki, belə siftə efirə çıxarsam, harasa gedərsəm, bir ürəyinə belə qəribə bir əsmə olaraq. O qəribə əsmə məndə var, amma mən bilmirəm ki, bu inanın, bu bayaqdan bəyək. Onların ablamasıdır. Baxın, onlar necə də belə rahat, ürəkli fikirləşirlər ki, oxumuşuq oxuduğumuzu, demişik sözümüzü. İndi də nə deyəcəksiniz, deyin, çıxaq gedək işimizə, gücümüzə. Allah saxlasın. Misalə xan, yadınıza düşürsə, siz səhnə arxası da mənə dediniz. Müəllimi görəndə bir siz nəyi xatırladım? Anamı. Hə, həqiqətən. Anam hər zaman mənim yanımda olub. Körpə vaxtında, bax, mən də bu yaşlarda olanda anam necə ki, o müəllim həyəcanlanırdısa, anam hər zaman sənə Allah can sağlığı versin. Mən onu salamlayıram. Allah o bütün valideynlərə can sağlığı versin. Mənim anam başqa anadır. Həqiqətən Allah analarımızı qorusun. Həqiqətən mən görmüşəm o günləri ki, Kəmalənin necə tez paltarları dəyişir, fərqli-fərqli paltarlar geyindirirdi. Belə çıxarsam, belə eləyərsən, həqiqətən bütün anaların əllərindən öpürük. Can oğlan əməli başda. Və Elnarə xanım, sizi dinləyək, sonra söhbətimiz davam edəcək. Gəlin, bir eşidək o gözəl səsdən, gözəl canlı ifalardan birini. Alqışlar gəlsin Elnarə Abdullayevaya.